Dünənləri sosial şəbəkədə izlədim. 3-4 dənə təlxə çıxıb qışqırırlar ki, İlhamla Qarabağa doğru. Alo, alo, İlhamla Qarabağa doğru. Və siz təlxəklərə səslənirəm. Alo, alo, İlhamla Qarabağa doğru deyirsinizsə də, bir əlinizdə trubka götürün. Bir çoxsa xalq görsün ki, sizin əlinizdə trubka var. Trubka tapa bilmirsinizsə də əlinizə götürməyə. Siz təlxəklər, heç olmasa yetişmiş bir yoğun bir xiyarı əlinizə alın, qulağınıza tutun. Bir xalq da görsün ki, trubka tapa bilmədiniz əlinizə almağa. Xiyarla danışırsınız. A xiyarlar, a təlxəklər, a utanın yerə girin, a ayıbdır, a sizin sonunuz nətər olacaq, a bu rejimin sonu satıbdır, sizin axırınız nətər olacaq, onu Allah bilir. O kəndədə nə çıxan var, o bir xiyara oxşar biri. Xambağından çıxıb qıraqdan deyirsən, alo, alo. İlhamla Qarabağa doğru. Ə, təlxə, gəncəllər hələ ölməyibdir. Sən gəncəllərin yerinə çıxıb səs salsan, gəncədən səslənsən. Sən gəncədən səslənə bilməzsən. Sən gəncədən xoruz kimi banlaya bilərsən və pişik kimi miyollaya bilərsən. Təlxəyin biri təlxək. Şərəfsiz alçaq. Gəncənin hələ qeyrətli oğulları ölməyib və sən buradan səslənirsən. Alo, eşidirsən? Salyandan səslən. İlhamla Qarabağa. Qarabağ Azərbaycandır və nida işarəsi. Vəssalam. Alo, eşidirsən? Bakıdan deyirəm. İlhamla Qarabağa doğru. Qarabağ Azərbaycandır və nida işarəsi. Vəssalam. Alo, eşidirsiniz? Saltıqdan deyirəm sizə. İlhamla Qarabağa doğru. Qarabağ Azərbaycandır və nida işarəsi. Vəssalam. Alo, eşidirsən? Naftalandan deyirəm. İlhamla Qarabağa doğru. Qarabağ Azərbaycandır və nida işarəsi. Vəssalam. Alo, eşidirsən? Yevlaqdan deyirəm sənə. İlhamla Qarabağa doğru. Qarabağ Azərbaycandır və nida işarəsi. Vəssalam. Alo, eşidirsən? Ağdaşdan deyirəm sənə. İlhamla Qarabağa doğru. Qarabağ Azərbaycandır və nida işarəsi. Vəssalam. Alo, eşidirsən? Sabirabaddan deyirəm sənə. İlhamla Qarabağa doğru. Qarabağ Azərbaycandır və nida işarəsi. Vəssalam. O, eşidirsən? Göyçaydan deyirəm sənə. İlhamla Qarabağa doğru. Qarabağ Azərbaycandır və nida işarəsi. Vəssalam. Alo, eşidirsən? Neftçaladan deyirəm sənə. İlhamla Qarabağa doğru. Qarabağ Azərbaycandır və nida işarəsi. Vəssalam. Alo, eşidirsən? Gəncədən deyirəm sənə. İlhamla Qarabağa doğru. Qarabağ Azərbaycandır və nida işarəsi. Vəssalam.